Azərbaycanın Qarabağ bölgəsində yerləşən Rusiya sülhməramlı kontingentinin hərbi qulluqçuları, köçkünlər və çoxuşaqlı ailələr üçün ünvanlı humanitar yardımların çatdırılmasını təşkil ediblər. Kanal 13 xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilir. Bildirilib ki, humanitar aksiya zamanı Rusiya sülhməramlıları məcburi köçkünlərə və çoxuşaqlı ailələrə mətbəx əşyaları və qida məhsulları veriblər. Ümumilikdə 150-dən çox ailə bu həftə Rus sülhməramlılarından ünvanlı humanitar yardım alıb. Humanitar yardım mərkəzinin əməkdaşları ünvanlı yardım görməyə fərdi yanaşırlar. Sakinlərə əsas ehtiyaclar, uşaqlar və böyüklər üçün paltar və ayaqqabılar, yuyucu tozlar, yemək bişirmək üçün qaz plitələri, mətbəx qabları, yemək, yataq dəstləri, yastıqlar, yorğanlar, şəxsi gigiyena əşyaları, uşaq oyuncaqları, habelə fərdi tibbi vasitələr verilir.